Belə bir problem insanlara aşılırdılar ki, ay nə bilim bizim milli mənəvi dəyərlərimizi sıradan çıxaracaqlar, ay nə bilim Azərbaycan siyasi xaosun içərisində olacaq, Azərbaycanda vətəndaş müharibəsi olacaq, ay nə bilim Azərbaycan siyasi krizlə qarşılaşacaqlar, hökumət böhranla qarşılaşacaq və Azərbaycan iqtisadi böhranla qarşılaşacaq və s. Bu yalanları insanlara sırdırdılar. Rusiya yönümlü qüvvələr, çünki onlar müstəmləkə zehniyyətində olan insanlardılar. Bir növ Azərbaycanın bəzi Rusiya yönümlü, bəzi o müxalif, alternativ fikirli söyləyənlər insanlar isə fərqli düşünürdülər. Onlar hesab edirdilər ki, Azərbaycan Avropaya inteqrasiya edərsə, Azərbaycan hakimiyyət dəyişikliyi baş verəcək. Ay nə bilim Azərbaycanda enerji asılılığından azad olacaq. Qətiyyən belə bir şey yoxdur. Azərbaycan İstər Avropa İttifaqına üzv olsun, olmasın, zaten Azərbaycan Avropa ölkələrindən ticari əməkdaşlıq, enerji əməkdaşlığı edəcək. Bu davamlı olacaq. Zaten Avropa ölkələrinin də marağındadır ki, Azərbaycanla iqtisadi partnyorluq və iqtisadi enerji partnyorluğu olsun və bu dünya ölkələrinin təhlükəsizliyini, enerji təhlükəsizliyini təmin eləmiş olacaq və enerji asılılığını təmin eləmiş olacaq və Rusiyadan enerji asılılığını aradan qaldıracaq. Ona görə də bu məsələnin tamamilə həqiqəti əks etdirmir. Digər tərəfdən deyirlər ki, siyasi böhran, siyasi hakimiyyət dəyişikliyi. Azərbaycan xalqının iradəsi olmadan Azərbaycanda heç bir hakimiyyət dəyişikliyi baş verə bilməz. O insanların nə qədər savadsız, nə qədər təsəvvür eləyin ki, Azərbaycanın 95-ci ildə qəbul olmuş konstitusiyalardan xəbəri yoxdur. Konstitusiyada konkret birinci maddəsində deyilir ki, hakimiyyətin mənbəyi xalqdır. Ona görə də Yeni Azərbaycan Partiyası Azərbaycan əhalisinin hardasa 70%-ni səsini alaraq Azərbaycanda bugünə qədər hakimiyyətdədir. Həm parlament seçkilərində, həm bələdiyyə seçkilərində, həm prezident seçkilərində toplayan bir partiyadır. Ona görə də bu məsələlər tamamilə həqiqət əks etdirmir və bu Rusiya yönəlik, Rusiyanın təfəkküründə, bolşevik təfəkküründə olan insanlara sırdığı düşüncədir. Və mən bunu qəbul eləmirəm və bu düşüncənin tam heç bir həqiqət əks etdirmir. Yeni Azərbaycan Partiyasının 800 minə yaxın, hardasa olacaq 750-55 minə rəsmi statistikaya görə üzvü var və bu əhalinin hardasa 70% və 70%-ni təşkil bir qrup anarxistin Yeni Azərbaycan Partiyasını böhtanlar atması həm mən hesab edirəm ki, Ulu Öndərimiz Heydər Əliyevə hörmətsizlikdir və ölkə prezidentinə hörmətsizlikdir. Ona görə ki, Yeni Azərbaycan Partiyasının fərqli düşüncəli insanların toplanacağı bir partiyadır və ən demokratik partiyadır və mən özüm həmin partiyada, həmin atmosferi görmüşəm. Yeni Azərbaycan Partiyasında xoş qarşılanır. Və Yeni Azərbaycan Partiyasında bilirsiniz ki, mən 3 dəfə təlim keçmişəm və tolerantlıq təlim keçmişəm və heç bir məhdudiyyətlə qarşılaşmamışam. Mütəmadi olaraq Yeni Azərbaycan Partiyasının həm Xalq Cümhuriyyəti ilə bağlı onun qurucuları haqqında tədbirlərində iştirak eləmişəm. Eləcə də müxtəlif sosial layihələrdə iştirak eləmişəm. Ona görə də heç bir bu cür qərəzli mövqeyinin nədən qaynaqlandığını hələ də başa düşənmirəm. Və Yeni Azərbaycan Partiyasının dəfələrlə qanundan kənar fəaliyyət göstərən üzvlərinin, daha doğrusu rəhbərliyinin uzaqlaşdırılması, xüsusilə bəzi rayon icra hakimiyyətinin başçılarının Yeni Azərbaycan Partiyasının adından istifadə edərək ölkəmizə və konstitusiyamıza zidd fəaliyyətlər göstərdiyinə görə cəzalandırılması bunun bariz nümunəsidir. Yeni Azərbaycan Partiyası şəffaflığı və demokratikliyi sevən bir partiyadır. Və demokratik qüvvə də demək olmaz. Demokratik dəyərlərə dayanan bir partiyadır demək olar. Çünki demokratik qüvvə necə demək olar ki, ölkə zaten vətəndaş dövlət münasibətlərində bir birlik var. Və xalqın prezident ətrafında bir sıx birliyi var. Dağlıq Qarabağ məsələsinə görə yox. Ümumiyyətlə, sosial rifah halının yaxşılaşması müqabilində bu baş verən prosesdir. Ona görə də bir daha mən qeyd etmək istəyirəm ki, Yeni Azərbaycan Partiyası haqqında kimsə qərəzli,
ve həqiqəti əks etdirməyən yalan dolu informasiyalar yayan insanların Rusiya kəşfiyyatına bir mənalı olaraq xidmət elədiyini göstərmək olar. Çünki Yeni Azərbaycan Partiyası yarandığı gündən məqsədi Azərbaycanda iqtisadi rifah halının yaxşılaşdırılması və iqtisadi islahatların həyata keçirilməsi və ən əsası siyasi yaradılmasına hesablanan partiyadır. Çünki Yeni Azərbaycan Partiyası, siz baxın, Yeni Azərbaycan Partiyası Gənclər Birliyində fərqli fikirli insanların rəyləri heç bir halda silinmir. Amma siz baxın, müxalif yönümlü siyasi partiyaların Gənclər səhifəsində siz silinən rəylər görə bilərsiniz. Və mən dəfələrlə orada bir rəy yazanda rəylərim silinməyə məruz qalıb və təhqirlərə məruz qalıb. Bu partiyaların nə qədər antidemokratik olduğunun ən bariz nümunəsini göstərmək olar. Onlar heç bir halda Avropa dəyərlərinə siyasi mənada yox, iqtisadi mənada dayaqları var. Ona görə də onlar iqtisadi asılıqları var. Ona görə də onlar onların koloniyası sayılır. O, onlara xidmət eləmək deyil. Avropa dəyərlərinə xidmət edən insanlar mütləq peşəkar olmalıdırlar, mütləq intellektual səviyyələrə yüksək olmalıdır və hər mənada təbii ki, etik normaları gözləməlidir. Və bu, Avropa standartlarına tam cavab verən bir məsələdir. Amma görürük ki, onlar etik normaları aşırlar, insanları təhqir edirlər, insanlara qarşı qərəzli münasibət göstərir. Və mən dəfələrlə şahid olmuşam, Yeni Azərbaycan Partiyası Gənclər Birliyində fərqli mövqeli insanların rəyləri saxlanılır və onlar tarix kimi qorunub saxlanılır. Və ona görə də Yeni Azərbaycan Partiyası sözün həqiqi mənasında partiya proqramında olduğu kimi ən demokratik bir partiyadır, ən intellektual azadlığa sahib bir partiyadır. Və proqramda da bu öz əksini tapıb. Bir daha qeyd etmək istəyirəm ki, həqiqətən Ermənistan xalqı başa düşür ki, artıq Azərbaycanda iqtidar müxalifət birliyi var və ona görə də xalq Dağlıq Qarabağ məsələsi üzəşdə getməyəcək və getməməkdə davam edəcək. Hər birinizə təşəkkür edirəm. Bir daha qeyd etmək istəyirəm. Baxın, mən Milli Məclis, Parlament, Nazirlər Kabineti ilə bağlı bilirsiniz ki, mən səhifələrimdə etik normaları gözləyən yanaşmam var və kimsə siyasi mövqeyindən asılı olmayaraq dinindən, cinsindən, milliyyətindən asılı olmayaraq kimsə etik normaları pozmamalıdır. Və pozan şəxsi biz həmin rəyini silirik. Və ona görə də mən buradan da demək istəyirəm ki,